Salam, salam, hörmətli həmvətənlərim, azərbaycanlılar. Sizi bir daha salamlayıram və xahiş edirəm bu elanı dəqiq, dəqiq, ciddi qəbul edin. İndi Leyla Əliyeva Leyla 999 hesabı ilə Instagramda paylaşım edib. Sizdən artıq dərəcədə xahiş edirəm. Instagram hesabında olan Instagram izləyiciləri, hamınız girin Leyla Əliyevanın həmin bugünkü paylaşımının altında siyasi məhbusları azad edin. Siyasi məhbuslara azadlıq, siyasi məhbusların adlarını yazın. Bu ağır bir iş deyil və bunun üçün heç birinizə heç nə olan deyil. Biz bilirsiniz ki, çox artıq dərəcədə xahiş edirəm. Canlı yayımı paylaşın ki, hər kəs izləsin. Sizdən artıq dərəcədə xahiş edirəm. Biz bir aksiya başlatmışıq. Novruz bayramına qədər bütün siyasi məhbuslar ailələrinə qovuşsun. İlham Əliyev kimi, Leyla Əliyeva, Arzu Əliyeva, Mehriban Əliyeva kimi onlar da tonqal başına toplaşsınlar. Bayram süfrəsində toplaşsınlar. Ailələri ilə görüşsünlər. Valideynləri ilə görüşsünlər. Instagram səhifəsində Leyla 999 altında şərhlər yazın. Xahiş edirəm, söyüş söyməyin, ağır sözlər yazmayın, siyasi məhbusları azad edin, siyasi məhbuslar Novruz bayramına qədər ailəsinə qovuşsun, həştəklərimizi qoyun, freedom all, hamısını azad et. Bu çıxışlarla, bu şərhlərlə biz bugün 10.000, 15.000 şərh yazarıqsa, Leyla Əliyevanın bu paylaşımının altında, necə ki Mehman Hüseynov, azadlığa buraxılması üçün etdik bunu. Həmrəy olduq, birlik olduq, birləşdik. Bunları etdik. Şakir Zadə, Şakir, xahiş edirəm, sən də çağırış et. Gənclərdən xahiş et, futbolçulardan, idmançılardan. Axı o gənclərimiz, o siyasi məhbuslarımız bizim üçün canlarını qoyublar. O həbsxanalarda çürüdürlər. İlham Əliyev onları azad etməlidir. Bütün islahatlar bundan başlamalıdır. Şakir, danış. Buradan təkcə Azərbaycan xalqını onu demək istəyirəm ki, necə ki bir müddət bundan öncə Mehmana dəstək olduq, azadlığa çıxdırmağında dəstəyimizi göstərdiksə, eyni qaydada da yerdə qalan bütün 160-ə yaxın bütün siyasi məhbuslara öz dəstəyimizi göstərməliyik və təkcə Leyla Əliyeva ilə iş bitmək, bütün İlham, bütün hakimiyyətdə olanlar, Əli Həsənova, Ramiz Mehdiyevin, digər Zakir Qararovun, hər birinin sosial kimdə var, hamısına bir-bir yazaq, onları necə deyərlər, divara sax ki, görsünlər ki, Azərbaycan xalqı yatmır, Azərbaycan xalqı siyasi məhbusların arxasındadır. Biz hər birimiz bayramı öz evimizdə keçirəcəyik, amma o siyasi məhbuslar günahsız yerə şərlənib, hamısı valideynlərlə, övladlarından, ailələrindən uzaq həbsxanadadır. Bütün Azərbaycan xalqına xahiş edirəm və xahiş etməklə yanaşı onu deyirəm ki, bu bizim borcumuzdur. Bütün siyasi məhbusların arxasında durmalıyıq. Çünki onlar bizim azadlığımız, bizim xoşbəxt, firavan yaşamağımız üçün öz azadlığını fəda ediblər, qurban veriblər. Canlarını qurban veriblər. Ailə ilkin 6 ildir həbsdədir. Qiyas bayram şərlənərək 10 il iş alıblar, narkotiklə şərləniblər. Halbuki bunlar Heydər Əliyevin minlərlə olan heykəlinin üstünə yazmışdılar ki, qul bayramına son, Azərbaycana azadlıq istəmişdilər. Bugün bizim neftimizin, qazımızın talan olunması, varımızın, dövlətimizin talan olunması, bunlar üçün, bunlar ona laqeyd qalmadılar. İndi həbs yatırlar. Biz sizdən xahiş edirik, Leyla 999 Instagram hesabının altında paylaşımında girib yazacaqsınız. Girib yazacaqsınız ki, siyasi məhbusları azad et. Çox artıq dərəcədə xahiş edirəm. Canlı yayımımızı paylaşın, hamıya xəbər çatsın. Durmadan paylaşın ki, hər kəs görsün ki, Leyla Əliyevanın 999 Instagram, Leyla 999 Instagram hesabında girin, yazın. Siyasi məhbusları Novruz bayramına qədər azad et. Bütün siyasi məhbusların adlarını yazın, həştəklərimizi yazın. Görsünlər ki, biz susmuruq və susmayacaq da. Ola bilər ki, komment yerini də bağlaya da bilsinlər. Çox sayılı tez yazmaq lazımdır. Direktdən də mesaj göndərə bilərlər və eyni qaydada siyasi məhbuslara aid o düzənən piketləri, plakatları öz səhifəmizdə paylaşdıqda onların adını tag edə bilər ki, onlar da gedib çatsın, görsünlər. Bəli, onların adlarını direktə yazın, yəni mesajlara yazın. Durmadan bunların üstünə biz getməliyik ki, bunlar görsünlər ki, Azərbaycan xalqını əzə bilməzlər. Azərbaycanlılar imkan verməz ki, Azərbaycan xalqının, Azərbaycanın
məhv olmasına laqeyd qalmayan insanlar türmədə çürüməyəcəklər. Biz onları azad edəcəyik. Bizim birinci məqsədimiz siyasi məhbusların azadlığa çıxmalıdır. Ondan sonra biz başqa islahatlarla İlham Əliyevin 40 dəyini əlimizə keçirib ondan əl çəkməməliyik. Budur bizim mesajımız. Artıq dərəcədə xahiş edirəm. Facebook'da, Twitter'da bu dəqiqə Leyla bir saat öncə Leyla 999 Instagram hesabında paylaşım edib və bunun altına girib mesajlarına, direktlərə, hər yerə yazmalıyıq ki, bu siyasi məhbuslar azad olunmayınca siz heç bir islahattan danışa bilməzsiniz, demokratiyadan, azadlıqdan danışa bilməzsiniz. Əgər bugün bir 170 siyasi məhbusun arxasında dura bilmirsə, sabah biz azadlığın arxasında necə gedə bilərik, birbirimizin arxasında necə dura bilərik? Ona görə bir canına yanaşmayaq, artıq dərəcədə xahiş edirəm, hər birimizin borcudur. Bəli. Əlimizi vicdanımıza qoyub fikirləşməyik ki, hər zaman bunu ağlımızda saxlamalıyıq ki, bunlar Azərbaycan azadlığı uğrunda həbsdə yatırlar. Bəli, bu aksiyaya qoşulmayan insanların da hamısını bir-bir tanıyacağıq. Kim hamısı çağırır ki, mən Azərbaycan üçün, Azərbaycanın gələcəyi üçün nəsə edirəm. Amma bugün Azərbaycanın gələcəyi üçün, Azərbaycan üçün həbslərdə çürüyən insanların azadlığını istəməyənlər, bu aksiyaya qoşulmayanlar, fırıldaq işlədənlər, nə bilim başqa-başqa oyunlar oynayanlar, sizi də tanıyacağıq. Sizdən artıq dərəcədə xahiş edirik. Bu bizim dədəmiz, nənəmiz üçün deyil, mənim heç kimim həbsdə deyil. Amma Azərbaycanın oğulları, qızları, gözəl bayramlı kimi xanımımız həbsdə çürüyür. Bunların həyatına laqeyd qala bilmərik. Qoşulmayanların hamısının siyahısını tutmuşuq. Bilirik kimlər qoşulmur, kimlər istəmir Azərbaycanın azadlığını, indi aydın olacaq. Əslində qalanda biz o siyasi məhbusların azadlığını istəmirik, doğru dərinliyinə getdiyik, öz azadlığımıza istəyirik. Əgər bugün biz... Necə deyərlər, siyasi məhbusların içəridə də olan hər biri həbsxanadadır. Əgər onları azad edə bilmirsə, sabah bizim övladlarımız, nəvələrimiz də bu diktator rejimin hakimiyyəti altında yaşayacaq. Çürüyəcək. Əgər bunu istəmiriksə, yenə deyəm, bu siyasi məhbusların üçün biz heç bir şey eləmirik əslində. Özümüz üçün, öz gələcəyimiz üçün, hər kəs öz fərd olaraq, öz gələcəyi, öz ailəsi üçün, öz azadlığı, xoşbəxt yaşaması üçün edir bunu, etməlidir də. Bir canə qalmayan məndən bu qədər. Bəli, yəni bizim uşaq körpələrimiz də eyni sistemin köləsi kimi yaşamağını istəyirsinizsə, həbslərdə çürüməsini istəyirsinizsə, amma durmadan deyirik ki, biz övladlarımız üçün, Azərbaycan üçün, gələcək üçün nə oldu? Siyasi məhbusların övladı yoxdurmu? Siyasi məhbuslar niyə var ümumiyyətlə? Bu Azərbaycan üçün onlar tutulmayıbmı? Sizin övladlarınızın gələcəyi üçün tutulmayıbmı onlar? Türmədə yatmırlarmı? İlham Əliyev islahattan danışırsa, biz bugün islahattan danışırıqsa, birinci siyasi məhbusu azad etməlisən ki, deyəsən ki, mənim ölkəmdə siyasi məhbus yoxdur və mən demokratik addımlar, islahatlar etmək istəyirəm, reformalar etmək istəyirəm. Bunu sübut edəcəksən onda və bunun üçün Azərbaycan xalqı ayıq sahib olmalıdır, dirəşməlidir. Bütün siyasi məhbusların azadlığı üçün müxalifətdə olan insanlar, ortalıqda, Facebookda, ümumiyyətlə, mitinglərdə, hər yerdə olan insanlar, əgər bunu istəmirlərsə, qarnınızın dərdi nədir? Bunu çatdırmaq istəyirəm. Qarnınızın dərdi nədir? Bax, bunu mənə deyin görüm. Nədir qarnınızın dərdi ki, siz istəyirsiniz ki, 170, 200, 300 Azərbaycanlı, Azərbaycanın gələcəyi üçün canını qoyanlar türmələrdə çürüsün, sizdəki deyəsiniz ki, yox, bu hakimiyyəti devirmək lazımdır. Hakimiyyəti necə devirmək istəyirsiniz? Gəlin hələ görək biz siyasi məhbusların azadlığına nail ola bilirikmi? Onlar üçün mitinglərə çağırış edən insanların da birinci lozungu, sloganı o olmalıdır ki, bütün siyasi məhbuslar azad olsun Novruz bayramına qədər. Bax, budur əsas məqsədimiz. İndi mən sizə çağırıram. İlham Əliyevin, Mehriban Əliyevanın, Arzu Əliyevanın, Leyla Əliyevanın mesajlarına direkt yazın. Instagram hesabı var. Leyla 999 indicə paylaşım edib bir saat bundan qabaq. Onun altında, paylaşımının altında şərhlər yazın. 10 bin, 20 min, 30 min, 100 min, 1 milyon izləyicisi var Leylanın. Onlar şərhi bağlaya bilməzlər. Çünki ölürlər özlərinə tərif yağdırmaq üçün. Şərhi bağlasalar gərək onda Instagram hesablarında bağlayalar. Məndən bu qədər. Çox sağ olun. Öpürəm, bağrıma basıram. Fəal olun. Bu aksiyada iştirak edin. Heç olmasa Facebook hesabınızın, şəkilinizin o bizim
aksiyanın logosunu qoyun ki, bununla öz solidarlığınızı, həmrəyliyinizi göstərin. Yoxsa deməyin ki, yox alınan deyil. Sən etdin, alınmadı. Nə oldu? Mehmanda alındı. İlham Əliyev düşüb paştalyon kimi küçələrdən məktub yığır 25 illik hakimiyyətlərindən sonra. Gördünüzmü nə hala salmışıq? Özün rəzil eləyib, paştalyonluq eləyir. Bax, bunu xalqın həmrəyliyi göstərdi. Həmrəy olaq. Bu gündə həmrəyliyimizi göstərək. Saat 6-dan 7-yə qədər həmrəylik saatına çıxmağı unutmayın azərbaycanlılar. Avropa saati ilə 3-dən 4-ə qədər. Leyla Əliyevanın İnstagram hesabı Leyla 999. Girin altında şərhlər yazın, lap direktinə də yazın ki, bütün siyasi məhbusları azad edin. Məndən bu qədər. Sağ olun.